yaparsın. Sağ ol, sağ ol. Altı kaldı. Demli oldu. Gelsin beyimiz üstü kalsın. Sesine altı kalıp diyen göre. Üstü. Gittim pazara. Bu adetten şey... Bəli, bəli, bu adet anana bizde var. Aşağı 50 manat. Kardeş 20'den ondan verir. Yok kardeş, 50 manat, 50 manat. 50 manatta kime satacağız? 50 manat, sebepkar var onun. Sebepkar şimdi? Sebepkar diye. Kardeşe satacağız. Bəli, bəli. Maşallah, maşallah. Oyuncu yaparsın. Sağ ol, sağ ol. Kim yaxşı oynuyor? Oyuncu bilər. Gel bari kardeş, gel bari. Bununla panik oynayalım. Ne yapıyorsun? Ben oynayabilirim, problem yoktu. Yok 50 demir, 51. Yok yok. Gördün? Yok yok adam. Gördün? Ha bununla bala başla. Bununla yok. Ha. Dedim mi? Allah bari gelesin. Gördün. Yok hala. Burada da xeyli adet ərənələrdən təzə şeylər tapdım özüm üçün. İndi hara gedirik? İndi gedirik oğlan evinə. Hə? Bəli. İşi qurmuşsunuz maşallah iş gedir. Biz öyrənirik səndən. Bugün 44 günlük vətən müharibəsində şəhid olan qardaşlarımızı bəyimiz, gəlinimiz ziyarət etməyə gəldi və biz də özümüzə borc bildik ki, şəhidlərimizi ziyarət edək. Çox kövrək, çox qürur verici andı. Bizə qələbə sevinci yaşadan şəhidlərimizin ruhu qarşısında baş əyirik. Allah qazilərimizə can sağlığı versin. Allah rəşadətli ordumuzu qorusun. Allah müzəffər Ali baş komandanımızı qorusun. Onun parlaq zəkası, uzaq görən siyasət nəticəsində biz bu torpaqlara dönmüşük. Çox nümunəvi, çox qürur verici bir andı. Bir ömür boyu biz şəhidlərimizə borcluyuq, şəhidlərimizin ruhu qarşısında ehtiramımızı bildiririk. Onları dünyaya gətirən valideynlərin əllərindən. Bura Beyləqana, Füzuliyə daxil olandan qonaqpərvərlik, mehribançılıq, isti münasibət görmüşük. Eşq olsun bu cəmatı, eşq olsun bu torpağa. Səndən Ayşən xanım torpağı. Ayşən xanım torpaq yetişdirir. Siz də ucə Füzuldənsiniz, baxıram ana tərəfiniz Füzuldəndir. Mən Qubatlıdanam. Sizin qoyunuz neçənci ildə olub? Füzuli mənim doğma torpaq. 91 idi deyəsən. 91-ci ildə. Siz necə oldu sevdiniz, seçdiniz? Necə oldu? Yəni elçilik necə oldu? Sarı simə çox toxunma. Tanıyırsınız? Zor, dəyərli sənətkarlarımız bizim burada. İllər var idi, mən bura konsertə gəlirdim. Bəzi yerlərin adını çəkirdim, dedim orada sərhəd bölgələri var idi, o tərəfdə üzdən İraqlardı. Biz gəlirdik, illərlə konsertə gəlmişik. Əsgərlər üçün, yəni insanları, yəni ki, ruhən, yəni biz sənət adamıyıq da, yəni bacardığımız budur, işimiz budur və böyük məmuliyyətlə də ki, yəni xidmət edir xalqımıza, millətimizə. Amma bugün necə xoş gündür ki, yenə həmin Füzuli torpağıdır, amma toya gəlmişik. İnşallah mən arzulayıram ki, Rasim qardaşımızla, Ayşən xanımdan inşallah Qubadlıya toya gələsin. Laçınımıza, Kəlbəcərimizə, Şuşamıza, görün nə gözəl anlardır, necə qürur verici anlardır. Bizim bura gəlməyimiz Azad Azərbaycan Televiziyası, ATV kanalına olan rəğbətimizdir, məhəbbətimizdir. Çünki ATV kanalının şəxsən mənim üzərimdə çox böyük zəhməti var. Ona görə mən buradan salamlayıram. Rəhbəriyyət başda olmaqla bütün əməkdaşları. Eşq olsun ATV kanalı. Bəli, bəyimiz, gəlinimiz hazırda gəlir.
Ben bu evde, obada toylar kralı. Bağban Kerim Beyli. Bu elim obanın sana yaşayan bizim şehitlerimiz. Erman kardeşimiz. Taxtınızı mübarək eləsin bala. Allah çox-çox xoşbəxtlik yağdırsın başınızın üstündən. Suyunuz gəlmiş olsun, çörəyiniz bişmiş olsun. Neçə övladınız var? Dünyanız salamat olsun, siz də bəxtəvər olasınız. Xeyr işlərdən pay arzulayıram. Allah sizə çoxlu-çoxlu xeyr bərəkət versin. İnşallah, amin. Neçə övladınız var? 4. Ay maşallah evləndirmisiniz. Bəli, bəli. Oğlan qızdır. İki qızdır, iki oğlandır. Ay maşallah. Ailə həyatı qurublar, hə? Hə, bəli. Kürəkənlərdən razısınız? Bəli, kürəkənlərdən də, gəlinlərdən də. Ürəm, yerin, göyün arası qədər. Kürəkənlər hansı kətdəndir? Hərəsi bir kətdəndir. Hansı kətdəndir? Biri Əhmədallardandır, biri Veysəllidəndir. Hə, Veysəllini çox istəyir, Əhmədalları. Elə kişidir. Hə, biraz da, biraz. Mən Allahı çox istəyirəm. Allahı çox. Sen de güzeldir, sevilir, sevmen. Sen de hayatın tadıdır, sevmen. Bir yaşayıp sevgimizi bölmek en güzelizdir, seni sevmen. Sen de güzeldir, sevilir, sevmen. Sen de hayatın tadıdır, sevmen. Bir yaşayıp sevgimizi bölmek. Sağ ol, sağ ol, sağ ol. Xoşbəxt eləsin, yarı yandan olsun, asıl çox istəyir. Sırğanız qızıldır, gümüşdür? Qızıldır, qızıldır. Qızıldır, kişi alıb, hə, o var? Hə, kişi alıb. Maşallah, cəhizlikdir. Hə, hə. Kişilə yola gedirsiniz? Yaxşı. Yaxşı. Saz kəndindənsiniz buranın? Elə bu kətdən, Mahmuddiki, qonşuyum, qonşuyum. Bəs sizin sevdanız necə başladı? Mən sənətkərəm də, harada gözümə xoş gəlib, onu üçün. Hansı boyda görmüşdünüz? Elə bu kəndiniz oyunda. Bu kəndə görmüşdünüz, bu evdən, obadan da. Bəli, bəli. Maşallah. Bu yerin qızıdır. Sevdiniz də, sevginizi necə etiraf elədiniz? Nə onun dəyəsi deyil, nə onu açıqlamaq olmur. Mümkün deyil, böyükdür də, ona görə. Sənin təzə bəyə çoşub qəlbimizdə arzu istəyirlər səni şad görəndə hər an təzə bəyə qoy əmir yolların gücü açsın sağ məhəbbət bir-birinə qoşsun küsünlər varsa gələk barışsın könüllər şad olsun bu gün təzə bəyə Oh,
sədası verilişi ilə buranın, bu gözəl Dilbər Gülşənin bu bölgənin yetirməsi olan Azad qardaşımızla biz də qonaq gəlmişik, təşrif buyurmuşuq. Füzulimiz zaman-zaman Türk dünyasına böyük ziyalılar, böyük dühalar bəxş eləyib. O cümlədən incəsənət xadimləri də öz töhvələrini verib. Azad da həmin yoldadır ki, incəsənətimizə xidmət edir. Biz bura gələndə mən bilirsiniz ki, əslən Qubadlıdanam. Hər dəfə o dağların havasını duyurduq. Allah milli qəhrəmanımız, mənim əziz dostum, qardaşım Şükür Əmidovu rəhmət eləsin. O burada Füzulidə komandir olanda biz gəlmişdik ora konsert proqramı ilə hərbiçilərin qarşısına çıxış edirdi. Amma bu günləri çox qürür duyuruq, çox sevinirik ki, artıq biz o torpaqlarımızdayıq. Bu çox qürür vericidir. Və bir-birimizi salamlayanda qalib Azərbaycanın vətəndaşları kimi salam. Bağban qardaşımızı gördüm, şad oldum. Bağban müəllimi bir ürəkdən almışdı ya. Bağban müəllim yüksək əxlaqi keyfiyyətləri ilə hər zaman seçilib, isti münasibətini. Hər bayramlarda bir də görürəm, zəng edib təbrik edir. Hansı ki, yaşda məndən böyüdür, mən təbrik edəməliyəm. Amma o böyüklüyün orada da göstərir. Allah sənə can sağlığı versin. Ona görə qoy elə bağban qardaşımız xeyir dua versin. Sonra mən de ritmin altında baxıram, burada sözün həvəskarları çoxdur. Fanatlar çoxdur. Varsa gəl bir alqışlasınlar da. Ay maşallah. Bu qədər geniş, ətraflı Naim müəllim çıxış elədi ki, yox, bizə söz qalmır. Amma mən bir daha mən də təkrar edirəm ki, Allah bizim şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, onların valideynlərinin qarşısında baş əyirik, dövlətimizi qorusun, eşq olsun Azərbaycanın birliyinə, Azərbaycanın birliyi şərəfinə bir gürültülü alqış gəlsin. Gəlin təbrik edək səbəbkarları, toyumuza hörmətli qonaqlar gəlib, dəyərli qiymətli qonaqlar gəlib. Azad yol üstəyik səninlə yenə, qoy bağban mənim qoşulsun mənə. Azazı məlahətli qonaqlar gəlib, qoy bağban mənim qoşulsun mənə. Azazı məlahətli qonaqlar gəlib, gəlin təbrik edək səbəbkarları. Toyumuza hörmətli qonaqlar gəlib, dəyərli qiymətli qonaqlar gəlib. Götürün taşla yazımı üstüne.
yaşadı. Bey'in atası Eyvaz Bey hardadı? Eyvaz'dan Amil Bey hardadı? Bes Eyvaz'dan Amil hardadı? Gel hele diyey konaklar oynasınlar, bekselesin koşarlar oynasınlar. Gel hele diyey konaklar oynasınlar, bekselesin koşarlar. Ile son koyan Ali Başkomandan Ordu Meysen Qələbə müjdəsi xalqına yayan Ali Başkomandan Ordu Meysen
ona səbirlə dözən. Bu gün Allah çıxızan gəzən. Dəmir yumruqla düşmanı əzən Ali başkomandan. Ordu məysən. Ay Murad, Şada səslər azan. Məğrub oldu haqqı dalı buduzan. Bax bu döyüşlərə tarixlər yazan Ali başkomandan. Ordu məysən. Ordu məysən. Eşk olsun Türk dünyamıza. Sabir sədri vardı, onun oğlu Elxan Elman var, mənim tələbə yoldaşım. Bəli. Allah sənə can sağlığı. Bu deyil ki, ürək sözləri, deyirəm çox söz demək olar. Həmə orada demiyorlar da, burada demiyorlar. Çünki... Allah səni var edir. Mən də şehir sənət adamıyam, həmə. Bir dənə şehir deyim də buradan, oğlan. Baş üstə. Seydağa Həmidov deyir ki, bir ağacdır vətən, övladı vətəndir səməri, bəsləyib sinəsi üstündə böyütmüş bəhəri. Vətən övradı gərək qədrini bilsin vətənin, o qədər qədir bilə olmaya qədrin qədərini. Dəyərin ölçüsü puldur, fəqət insanın sənət mərfət ilə ölçülür dəyəri. Vətən uğrunda ölən varsa demək ölmüş diridir. O da öz qanı ilə yazmış tarixə qəhrəmanlıq əsəri. Bəxtəvər xəlqi üçün can verən, ey bəxtəvərim, bəxtəvər başıva, ay bəxtəvərim, bəxtəvərim. Ey Seydağa, vətənin qoyunu quzmuş Xəzərin, imkanım olsaydı, qucaqlayıb öpərdim Xəzərin. Subqayətdə yaşayırsan, də sən mənə öpəmək. Allah çan, arzunu səhətə keçdi. Əziz rəyicilərimiz Namik müəllimin fanatlarıdır. Şəkil çəkdirilə fanatları. Bəli. Xoşbaxt olsun. Bəli. Kimisin toyudur? Xoşbaxt olsun. Kətkimiz deyil. 50 man. 50 man. 50 man. Bir 50-nin üstünə 50 qoy 100 yazdı. Olar ya olmur. Kişiyə qismət olar. Həmişə toyda. Həmişə toyda. Kimisin toyudur? Qohumumuzun toyudur. Allah amin. Allah gəlsin. Ay müəllim nə qədər yazılıbdır? Yaxşıdır, vəziyyət yalladır. Allah köməyi olur. Bu götür varadan çıxa bilərik. Salam, Allah xoşbəxt eləsin, həmişə toyda. Nə qədər yazdırasın? Yazdırdıq 50 manat. 50 manat yazdınız, hə? Çox ki, məlum görüm nə qədər pulu var burada. Operatorumuzdan xahiş edirəm, yox, aparmaz. Baxın,
Yo, narahat olmuyor. Tahminen ne kadar yazılıptı? Hele mi hesaplamamış. Allah hoşbakt eylesin. Vəziyyət necədir? Çok şükür Allah'ın. Eladı Allah'a şükür. Allah hoşbakt eylesin. Yarayanlardan olsun. Ne eliyim ne geleyim demesin. İnşallah demezler Allah. Allah her iki tarafa hayır versin. Amin, hoşbakt amin, olsun. Amin. Her bir toyun başkanımızı olduğu kimi bir sonu da olur. Görürüm hala pişirdi, düşürdü. Konaklar rahatsız aldınız. Allah canını sağ olasın. Həməşə qardaş, elimiz dobamızda, bütün Azərbaycanımızda toy qismət olsun. Bütün valideynlərə belə xoş günlər arzulayırıq. Bu günləri Eyvaz qardaşım balası Asimin toyudur. Mən Eyvaz müəllimi də təbrik edirəm, onun oğlunu da təbrik edirəm. Həməşə Azərbaycanımda belə xoş günlər olsun. Deyir o, toya başlayanda sevinclə başlayırsan, bu qabı yumaqlar da sevinclə də. Sevinclə, sevinclə, bəli, bəli, bəli. Yiyənlərin qabını yumalıyıq. Bəli, əlbəttə ki. Əlbəttə. Sizin adınız nədir? Sabat, Sabat. Sabat? Ha, ha. Çok güzel. Yiyin, yiyin. Sağ olun. Allah sağ olun. İşinizi rahat etsin. Rasim müəllimin ifasında çox gözəl bir musiqini dinləyək. Ondan sonra biz Bakı şəhərinə yola düşək və bu gün burada biz hansısa yerlə obaya gedəndə oranın dəyərli sənətkarlarını çəkirik. Bugünkü gözəl toyda bizim Sərvan qardaşımız Füzuli rayonunun fəxridir. Gəlin elə Sərvan qardaşımızı biz alqışlayaq. Həmişə toylarda görək, el şənliklərində görək. Necə dur gəl Bakıya da, burada nə var? Və biraz tanın da. Və Qəhrəman müəllim, bu elin gözəl sənətkarıdır. Bir Qəhrəman müəllimi də alqışlayaq da. Bu gün də Qəhrəman müəllimin 55 yaşı tamam olur, yubileydir. Gəlin elə ürəkdən Qəhrəman müəllimi alqışlayaq. Azad müəllim deyəsə, mən də gələcəm Bakıya. Bəli, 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 bəli. Qəhrəman müəllim də illərdir ki, bu sənətdə öz sözünü demiş sənətkardır, Murad qardaş. Qocaman sənətkarlardandır. Bəli, toyda danışanda özü də baha danışır, ucuz danışmır. Müzik
vətəninə balaca vaxtından belə vətənpərvər ruhda böyütmək lazımdır. Ay Allah, adın nədir? Adın nədir? Allah xoşbəxt eləsin, Eyvaza, əmi oldu, gözəl. Xoş gəlmişsiniz Füzur rayonuna, Əhməd Bəyli gündə. Süper. Yazdırmışam, 100 man pul yazdırmışam ha. Ay anam, nə tərsiniz? Həmişə toyda. Bu kişi gəlib mənə deyir, mənim sevgilimi göstər, çək. Sağ ol, qadalarım, xoş gəlmişsin. Xoş gəlmişsin. Sevirsən? Əlbəttə. Çox sevirsən? Və sizin çoğunuz necə aldı? Necə aldı çoğunuzu? Yaxşı. Xətinizə deyin ki, buyurun, xeyir dua verin. Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Amin, amin. Əziz izləyicilərimiz, bugün toyumuzun sədasının sonuna gəlib çatdıq. Bizi də toylarımızda görmək istəyirsinizsə, aşağıda yazılan nömrələrimizlə əlaqə saxlayın. Gələk sizin də toyunuzu tamamlasız çəkək, hətta toyunuza ulduz müğənni qonaqda gətirək. Toyumuzun sədası bura qədər. Toy qutarır, he, indi gəlirsiz toya. Hə, əli. Gəlmişsiz toya? Hə, hə. Gedin. Qəpik təmanat ver, bayramın übərə, bayramın übərə. Bayramımız var, neyiniyim? Yəni bayramın übərə, həməşə şəhəlim. Çox sağ ol, çox sağ ol. Bir manat verim sizə. 5 manat ver, büyünün. 5 manat verim, o görüm varımsa verəcəm. Sağ ol, rəyim qurban. O görüm varımsa verəcəm. 1, 2, 3, 4. Buyur, bu 4 manat halal halal xoş.